Aramsız yağan dolu leysan yağışları bir məsələni də aktual edir. Bulud dağdan toplar. Bəli, vaxtilə istifadə olunan bu toplar kəndlilərin daim yaz, yay aylarında köməyinə çatardı. Amma indi bu toplardan istifadə olunmur. Son vaxtlar tez-tez yağan dolu kənd təsərrüfatına ciddi şəkildə zərər vurub. Bu isə qış fəsli boyunca yazda bitəcək məhsula gözlərini dikən təsərrüfatçıların ümidinin puça çıxmasına səbəb olub. Dolu nəticəsində taxıl zəmləri, kartof təsərrüfat, meyvə ağacları və s. kimi təsərrüfat sahələri demək olar ki, iflic vəziyyətə düşüb. Nəticədə kəndli ziyana uğrayıb. Düzdür, təbiətin şıltaqlığına qarışmaq olmaz, ancaq buna qarşı qabaqlayıcı tədbirlər görmək mümkündür. Sovet İttifaqı dövründə bu topların kənd təsərrüfatında müstəsna əhəmiyyəti var idi. Xüsusilə də buludların dağıdılmasında bu toplardan geniş şəkildə istifadə olunurdu. Ancaq müstəqillik illərində demək olar ki, topların fəaliyyətindən tam şəkildə imtina edilib. Nəticədə də xüsusilə yaz və yay aylarında kəndlilər yağıntıdan əziyyət çəkirlər. Bu silahın bir vaxtlar sakinlərə böyük faydası olub. İttifaq dağıldıqdan sonra topların bəziləri Qarabağ müharibəsi dövründə cəbhə bölgəsinə aparılıb. Qalanları isə hazırda dəmir yığınından başqa bir şeyi xatırlatmır. Bu toplardan istifadə etməklə dolu yağdıran buludların törədə biləcəyi fəsadlar minimuma indirilirdi. Nəticədə sakinlərin təsərrüfatını gözləyən təhlükənin qarşısı alınırdı. 5 gün, 3 gün, 1 həftə olan kimi topla vurulur, bulud dağıdırlar. Bulud dərmağı qoymurlar. Açılıydı, bəli. Əlbəttə, kənd təsərrüfatının inkişafı prioritet məsələ olduğundan hazırda bu topların da bərpasına ehtiyac var. Çünki idxaldan ixraca keçid dövründə bu məhsulların hər birinin xarici bazara çıxarılmasına imkan olduğu təqdirdə niyə də bu barədə fikirləşməyək? Nazirlər Kabinetinə təkliflər hazırlanıb göndərilibdir. Bu da əsas iqtisadi məsələlər, təhlükəsizlik məsələləri, fövqəladə məsələlər nəzərə alınmalıdır. Yəni ki, Nazirlər Kabineti də bu dəqiqə ona baxır ki, yəni kim hansı dövlət qurumunun tərkibində bu yaradılsın, Kənd Təsərrüfat Nazirliyini fövqəladalar və yaxud digər dövlət qurumunun tərkibində. Bulud dağdan toplar ekoloji cəhətdən də zərərli sayılmır. Hazırda dünyanın bir çox ölkələrində bu üsuldan geniş istifadə olunur. Anar Nağıyev, Fərid Rafiqoğlu, Şəki.